Herkese salamlar. 5. sınıf derslerine devam edirik. Unit 10, A Country with a Difference, bölme 10, farklı bir ülke. And lesson 3, Magic of Azerbaijani Music. Ve ders 2, Azerbaycan musikisinin sehri. Ve baxırıq dərsdə neler öyrənəcək, musical instruments, musiqi alətləri, and the grammar ve grammatika, possessive pronouns, demək, yəli yəvəzlikləri olacaq grammatikamız. Baxırıq exercise 1, çalışma 1. Look at the picture and answer the questions. Şəklə baxın və suallara cavab verin. Baxırıq şəkildə musiqi alətləri mağazası təsvir olunub. Jack və onun atası oradadırlar. Sual oxuyuram. Where are Jack and his father? Jack və onun atası haradadırlar? Cavab verəcəyik ki, Jack and his father are at the musical instruments shop. Jack və onun atası musiqi alətləri mağazasındadırlar. What do they want to do? Onlar nə etmək istəyirlər? Təbii ki, hər hansı bir musiqi alətini almaq istəyirlər. Və deyəcəyik ki, they want to buy a musical instrument. Musiqi aləti almaq istəyirlər. Baxırıq ikinci çalışmaya. İkinci çalışmada deyilir, match the words to the numbers. Sözləri rəqəmlərlə uyğunlaşdırın. Then listen and check your answers. Sonra qulaq asın və cavablarınızı yoxlayın. Mən burada bu uyğunlaşdırmanı etmişəm. Gəlin baxaq. Birinci sözümüz guitar, gitara, picture 3, violin, skripka, picture 4, şəkil 4, tar, picture 6, şəkil 6, kamanca, picture 7, şəkil 7, drums, nağara, picture 8, şəkil 8, oud, picture 2, şəkil 2, saz, picture 5, şəkil 5, pianina, picture 9, şəkil 9, and saxophone, picture 1, şəkil 1. Gəlin yoxlayaq. Track 67. 1. Saxophone. 2. Oud. 3. Guitar. 4. Violin. 5. Saz. 6. Tar. 7. Kamancha. 8. Drums. 9. Piano. Track 67. Demək, qulaq astıq və baxdıq ki, cavablarınız doğrudur. Keçirin növbəti çalışmaya. Növbəti çalışmada deyilir. Exercise 3, tapşırıq 3. Read the conversation between Jack and his father. Jack və atası arasında olan söhbəti oxuyun. Are the sentences true or false? Cümlələr doğrudur, yoxsa yanlışdır? Gəlin əvvəlcə bu söhbətə qulaq asaq, sonra cümlələri doğru və yanlış olduğunu təyin edərik. Track 68. Jack, do you want to learn to play the piano? Dad, the piano is the biggest instrument in the shop, but my room is very small. I want to play my musical instrument in my room. What about drums? The drums are smaller than the piano, but they are the noisiest. We live in a flat, and our neighbors don't like noise. You are right. What about the violin? I think it is quieter than the drums. My mom plays the violin very beautifully. I want to play a different instrument. Dad, can I learn to play an Azerbaijani musical instrument? I can play it for my English friends in England. I enjoy listening to the tar. Can I learn to play it? That's a good idea. Let's buy one. Demək, mətnin tərcüməsinə başlamamışdan əvvəl, gəlin oradakı yeni sözlərlə tanış olaq. Hansı sözlərdir? Instrument, alət, guitar, gitara, drum, nağara, piano, pianino, neighbor, qonşu, noise, səs-küy, usually, adətən, right, doğru, haqlı. Və növbəti sözümüz
enjoy, ləzzət almaq, zövq almaq mənasını verir. Lazımdır ki, bu sözləri lüğətinizə köçürdüb öyrənəsiniz və düzgün şəkildə tələffüzünü mənimsəyəsiniz. Baxırıq növbəti arxasına. Və növbəti yeni sözlərimiz isə növbəti mətindəki yeni sözlərdir. Birinci sözümüz to share, bölmək, bölüşmək, paylaşmaq. Thing, şey, cisim. Each, hər biri deməkdir. Sign, işarə, lövhə, göstərici bu mənaları verir. Only, tək, yeganə, yalnız. Use, işlətmək mənasını verir. İstifadə etmək, işlətmək mənasını verir. Başlayaq demək ki, mətnin tərcüməsinə. Ata deyir, Jack, do you want to learn to play the piano? Jack, sən piyaninanı çalmağı öyrənmək istəyirsən? Demək, burada to play the piano, piyanina çalmaq deməkdir. To play-dən sonra, to play fiilindən sonra musiqi alətləri gələrsə, o çalmaq mənasını verir. Və mütləq şəkildə, to play fiilindən sonra əgər çalmaq mənasını verirsə, və musiqi alətlərinin qarşısında də müəyyənli artıqlı işlənir. Sonra, Dad, the piano is the biggest instrument in the shop. Ata, piyanina mağazada ən böyük alətdir. But my room is very small. Lakin mənim otağım çox balacadır. I want to play my musical instrument in my room. Mən musiqi alətimi otağımda, öz otağımda çalmaq istəyirəm. What about drums? Nağara necə? Yəni, nağaraya nə deyirsən? The drums are smaller than the piano, but they are the noisiest. Nağara piyaninadan balacadır, daha balacadır, lakin onlar lap səsküylüdür. Yəni, çox səsküylüdür, the noisiest sifətin üstünlük dərəcəsindədir. We live in a flat and our neighbors don't like noise. Biz bina evində yaşayırıq, flat bina evində mənzilə deyilir. Biz bina evində yaşayırıq və bizim qonşular səsküyü xoşlamırlar, sevmirlər. Neighbors isə qonşular mənasını verir. You're right, haqlısan. What about the violin? Skripka necə? I think it's quieter than drums. Mən düşünürəm ki, o nağaradan daha sakitdir, yəni daha səssizdir mənasına gəlir. My mom plays the violin very beautifully. Mənim anam skripkanı çox gözəl çalır. I want to play a different instrument. Mən fərqli bir alət çalmaq istəyirəm. Dad, can I learn to play an Azerbaijani musical instrument? Ata, mən Azərbaycan musiqi alətini çalmağı öyrənə bilərəm. I can play it for my English friends in England. Mən onu İngiltərədə olan İngiliz dostlarım üçün çala bilərəm. I enjoy listening to the tar. Mən tara qulaq asmaqdan zövq alıram. Demək, to listen fiilindən sonra ümumi olaraq to prepositionu gəlməlidir. To sözünü gəlməlidir. Bu bir qayda olaraq tara qulaq asmaqdan zövq alıram. I enjoy listening to the tar. Can I learn to play it? Onu çalmağı öyrənə bilərəm. That's a good idea. Çox gözəl fikirdir. Let's buy one. Gəl birini alaq. Demək, baxırıq cümlələrə. Yuxarıda bizdən nə tələb olunmuşdu? Cümlələrin doğru və yanlış olmağını tapmağımız demək bizdən istənilmişdi. Baxaq cümlələrimizə. Demək, birinci cümləmiz belədir. Jack has got a piano in his room. Jack'in otağında piyanina var, bir piyanina vardır. Bu doğru deyil, it's false, qarşısından qeyd etmişəm. Sonra ikinci cümləmiz, Jack's room is not big. Jack'in otağı böyük deyil, it's true, doğrudur. Çünki o da deyir ki, my room is very small, mənim otağım çox balacadır. Ona görə bu cümləni biz düzgün qəbul edəcəyik. Üçüncü cümləmiz, Jack's neighbors usually make a lot of noise. Jack'in qonşuları adətən çox səsküy edirlər. It's false, doğru deyil. It's not true, doğru deyil. It's false, səhvdir. Çünki orada deyir ki, our neighbors, bizim qonşularımız don't like noise, səsküy sevmirlər. Sonra dördüncü cümləyə baxırıq. Jack's parents can't play any musical instruments
Çol. Jack'in valideynləri heç musiqi alətləri, qətiyyən heç musiqi alətləri çala bilmirlər. Doğru deyil, it's false. Çünki orada deyir ki, anam skripka çalmağı çox yaxşı bacarır, çox gözəl skripka çalır. Ona görə də cümləmiz olacaq false, səhv. Və baxırıq 5-ci cümləyə. 5-ci cümlədə deyilir: Jack wants to learn to play an Azerbaijani musical instrument. Jack Azerbaycan musiqi aləti çalmağı öyrənmək istəyir. Doğrudur, it's true. Doğrudur. Keçirik növbəti səhifəmizə. Demək, növbəti səhifəmizdə 4-cü çalışmaya baxırıq. Look at the photos of Marta Laura and answer the question. Marta Laura'nın şəklinə baxın və suallara cavab verin. What musical instrument do you think she can play? Necə düşünürsən, o hansı musiqi alətini çala bilir və onun əlində baxırıq ki, saz var. Deyə bilərik ki, she can play the saz very well. O yaxşı sazı çala bilir. Sazı yaxşı çala bilir. Baxırıq, burada bir yeni söz verilib. Yeni söz nədir? To share, bölüşmək, paylaşmaq, bölmək mənasını verir. Və aşağıda mənasını verib. To use with others, başqaları ilə birgə işlətmək, yəni bölüşmək anlamına gəlir. Baxırıq, exercise 5, çalışma 5. Read the text about Marta Laura and answer the questions. Marta Laura haqqında mətni oxuyun və suallara cavab verin. Biz suallara cavab verməmişdən qabaq, gəlin mətni oxuyaq və görək mətndə nədən söhbət gedir. Marta Laura is from the USA. Marta Laura Amerika Birləşmiş Ştatlarındandır. USA qısa formadadır. United States of America. Yəni böyük formada oxunuşu belədir. Marta Laura Amerika Birləşmiş Ştatlarındandır. She loves Azerbaijani music. O Azərbaycan musiqisini sevir. She can play the saz very well. O sazı çox yaxşı çala bilir. I like Azerbaijani music. Mən Azərbaycan musiqisini xoşlayıram. It's great. Möhtəşəmdir. I also love Azerbaijani people because they like sharing. Mən həmçinin Azərbaycan xalqını sevirəm, çünki onlar bölüşməyi xoşlayırlar, paylaşmağı, bölüşməyi xoşlayırlar. In Azerbaijan, all people in the family can use all things at home. Books, chairs, caps. Azerbaycan'da ailede bütün insanlar, demek bütün eşyaları, all things, eşyaları, şeyleri, belə mənasını verir. Bütün eşyaları, kitabları, oyuncaqları və fincanları işlədə bilərlər. Təbii ki, evdən söhbət gedir. Bir də cümləni tərcümə edirəm. Azərbaycanda ailədə bütün insanlar, bütün əşyaları, evdə kitabları, oyuncaqları və fincanları istifadə edə bilərlər. You don't say these are mine or yours. Sən deyə bilməzsən ki, bu mənimkidir və yaxud səninkidir. You can say these are ours. Sən deyə bilərsən, you say these are ours. Sən deyirsən ki, bunlar bizimkidirlər. But in the USA, lakin Amerika Birləşmiş Ştatlarında, each children has his her toys, clothes and books. Amerika Birləşmiş Ştatlarında hər bir uşağın özünün oyuncağı, paltarı və kitabı vardır. They say that is mine. Onlar deyirlər, o mənimkidir. That's yours. O birisi isə səninkidir. I know many families in the USA. Mən Amerika Birləşmiş Ştatlarında çoxlu ailələr tanıyıram. They have signs on the doors. Onların demək qapıda şüarları vardır. Qapıların üzərində şüarları vardır. Amy's room or only for Bob. Amy'nin otağı və yaxud yalnız Bob üçündür. But in Azerbaijan, children share rooms with their sisters and brothers. Lakin Azerbaycan'da uşaqlar öz otaqlarını bacı ve kardeşleri ile bölüşürler. Demek gelin bakalım suallarımıza. Sualda birinci de değilir. Sual belə idi. What does she like about Azerbaijan? Azerbaycan hakkında o neyi hoşlayır?
Ve diğer iki metinde böyle bir cümle verilir. She loves Azerbaijani music. O Azerbaycan musiqisini sevir. Belə cevap verə bilərik. Sonra ikinci sualımız. What does she think about Azerbaijani people? O Azerbaycan xalqı haqqında nə düşünür, nə fikirləşir? Yəni onun fikri necədir? Və deyərik ki, she thinks that Azerbaijani people like sharing. O düşünür ki, Azerbaycan xalqı bölüşməyi, paylaşmağı xoşlayır. Belə bir cevap verə bilərik. Və baxırıq növbəti çalışmamıza. Növbəti çalışmada deyilir, complete the table with the words in blue in the text. Demək, cədvəli mətindəki mavi sözlərlə tamamlayın. Gəlin əvvəlcə mən sizə yiyəlik əvəzlikləri və yiyəlik sifətləri haqqında qaydanı izah edim, sonra isə cədvəli tamamlayarıq. Və baxırıq, burada çalışmışam qaydanı izah edəm. Birinci yazmışam yuxarıdan, possessive adjectives yiyəlik sifətləri deməkdir. Və oxuyuram, yiyəlik sifətlərindən sonra mütləq şəkildə isim gəlməlidir. Məsəl üçün, for example, misal üçün, my book, mənim kitabım, burada my, özündən sonra mütləq isimin gəlməyini tələb edir. Mənim kitabım, hansı kitab, mənim və mütləq qeyd etdiyim gibi yiyəlik sifətlərindən sonra isim gəlir. Sonra your car, sənin maşının, his pen, onun qələmi, his kişi cinsindədir. Mən burada qeyd etmişəm, onun qələmi. Və baxırıq növbəti, possessive pronouns. Possessive pronouns nədir? Bu isə yiyəli əvəzlikləri deməkdir. Yiyəli sifətləri ilə demək olar ki, eyni mənada istifadə edirlər. Ancaq ikisi arasında ən əsas fərq yiyəli əvəzliyindən sonra ismin gəlməməsidir. Demək, yiyəli sifətindən sonra mütləq şəkildə isim gəlirdi burada qeyd etdik. Ancaq yiyəli əvəzliklərindən sonra isə isim gəlməz, yəni gələ bilməz bir qayda olaraq. Tutalım, deyir ki, mine mənimki, yours səninki, hers onunki qadın cinsində qeyd etmişəm. Yəni, yəli əvəzliklərindən sonra isim gələ bilməz. Və baxırıq aşağıya. Burada mən hər ikisini yan-yana yazmışam fərqləndirmək üçün. Possessive adjectives, my mənim. Lakin possessive pronouns isə mənimki olacaq, mine, mənimki. Your, sənin, sizin, yours, səninki, sizinki. His, onun kişi cinsində eyni olaraq qalacaq, his, onunki və əlbəttə ki, possessive pronoun kimi his, onunkundan sonra isim işlənməyəcək. Yəni, fərqi biz cümlədə biləcək. Sonra her, onun qadın cinsi, onunki isə olacaq hers, belə olacaq. It's isə onun deməkdir. Lakin onun possessive pronoun yiyəli əvəzliyi kimi demək ki, onun forması yoxdur. Qarşısında yazmışam not used, işlədilmir. Our bizim deməkdir. Our bizimdir. Və ours isə bizimki deməkdir. Their onların, theirs onlarınki mənasını verir. Və onları fərqləndirmək üçün burada iki cümlə qeyd etmişəm. Baxırıq birinci cümləyə. My jacket is white. Mənim jacketim ağdır. Və burada yiyəli sifət işlənir. My yiyəli sifətidir. Ondan sonra isim tələb edildi. Digər iki cümlədə isə hers is blue. Onunki qadın cinsindədir. Mavidir. Artıq burada isə yiyəli əvəzli işləndi. Və ondan sonra heç bir isim qoymadıq. Sonra his car is black. Onun maşını qaradır. His burada yiyəli sifətidir və özündən sonra isim tələb etdi gördüyünüz kimi. Lakin növbəti cümlədə mine is red. Mənimki qırmızıdır və burada isə yiyəli əvəzliyidir. Mine və ondan sonra isim tələb edilmir. Baxırıq çalışmamıza. Demək, burada çalışmada qeyd edilmişdi ki, cədvəli tamamlayaq və mətindəki mavi sözlərdən istifadə edərək tamamlayaq. Demək, burada possessive adjectives, yiyəli sifətləri verilib. My, mənim. Mənimki olacaq mine. Bu sözü bura qoyuruq, mine. Sonra your, sənin, sizin. Yours, səninki, sizinki. Və bir də burada our, bizim. Ours, bizimki. Bu sözü isə bura qoyacaq. Və baxırıq.
Burada oğlan əlində tar tutub. Deyir, it's my char. Bu mənim tarımdır. My yəli sifətidir. Özündən sonra isim tələb etdi. Lakin ikinci cümləyə baxaq. This char is mine. Bu tar mənimkidir. Mine isə possessive pronoundur, yəli əvəzliyidir və özündən sonra isim tələb etmədi. Baxırıq növbəti çalışmamıza. Növbəti çalışma exercise 7, çalışma 7. Match the sentences 1-6 to the phrases AF with the same meaning. 1-dən 6-ya qədər olan cümlələri A-dən F-ə qədər olan eyni mənanı verən frazalarla uyğunlaşdırın. Baxırıq birinci cümləyə. It's my friend's house. Bu mənim dostlarımın evidir. Burada friends cəmdədir. Çünki apostrof S-dən sonra qoyuldu. Və deyəcək ki, onlarınkidir. Cavab belə olacaq. Qısa formada it's theirs onlarınkidir. Eyni mənanı verir. Birində biz demək işlədirik sifət, yəli sifətləri ilə, ikinci də isə yəli əvəzliklərlə işlədirik. Eyni mənanı uyğunlaşdırırıq. Sonra it's my uncle's car. Bu mənim əmimin maşınıdır. Deyəcək ki, bu onunkidir. İkiyə yazmışam i variantı. It's his. Sonra it's my aunt's room. Bu mənim xalamın otağıdır. Və deyəcək ki, bu onunkidir qadın cinsində. A variantı it's hers. Sonra dördüncüyə baxırıq. It's your book. Bu sənin kitabındır. Deyəcək bu səninkidir. It's yours. If bəndi. Dördə if bəndi uyğun gəlir. Beşinciyə baxırıq. It's our house. Bu bizim evimizdir. Və deyəcək ki, bu bizimkidir. It's ours. D variantı uyğun gəlir. Və növbəti, axırıncı cümləmiz. It's my computer. Bu mənim kompüterimdir. Və deyəcəm ki, bu mənimkidir. It's mine. B variantına uyğun gəlir. Baxırıq növbəti çalışmamıza. Demək, növbəti çalışmada exercise 8, çalışma 8-də deyilir. Choose the correct option. Düzgün fikri seçin. Example verilib və birində yazılıb yəli sifəti, sonra isə yazılıb yəli əvəzliyi və belə seçəcəyi tutalım. Deyirəm ki, my room is small, mənim otağım balacadır. Burada my-ı seçəcəyik. Çünki niyə? Özündən sonra isim gəlir deyə yəli sifət olacaq. My room is small. Mənim otağım balacadır. İkinci cümlədə isə deyəcək ki, səninki böyükdür. Deyəcək, yours is big. Səninki böyükdür. Və baxırıq birinci cümləyə. Our yoxsa ours, bizim yoxsa bizimki. Və baxırıq isim gəlir. Mütləqdir ki, yəli sifət olmalıdır. Our house is in Nizam Street, next to theirs. Artıq ikinci isə yəli əvəzliyi olacaq. Çünki birincidə yəli sifəti nə oldu? Ondan sonra isim gəldi. Our house is in Nizam Street, next to theirs. Bizim ev Nizami küçəsindədir. Onlarınkindən sonraki. Baxırıq ikinciyə. İkinci də our olacaq, yoxsa ours olacaq. Baxırıq ki, lesson var, isim gəldi. Mütləq şəkildə our lesson is interesting. Bizim dərs maraqlıdır. Və keçirik ikinciyə. Yours is boring. Səninki və yaxud sizinki, sizinki demək darıxdırıcıdır, can sıxıcıdır, yəni maraqsızdır. Demək, ikincidə isə heç bir isim gəlmədi. Ona görə qoyacaq yəli əvəzliyi. Yours is boring. Baxırıq üçüncü cümləmizə. My olacaq, yoxsa mine olacaq. Baxırıq, pencil gəlib, isim gəldi. Demək, my pencil case, daha doğrusu, sorry, pencil case-i qələm qabıdır. My pencil case is on the table. Mənim qələm qabım stolun üzərindədir. Burada my-ı seçdik. İkinci cümləmizdə isə onunki deyəcək, hers is in the bag. Onunki çantadadır və bundan sonra heç bir isim gəlmədi. Dedik, hers in the bag. Onunki çantadadır. Baxırıq növbəti cümləmizə. Növbəti cümləmizə this is my və yaxud mine hansı olacaq? Baxırıq ki,
This is my sister's coat. Sister's coat, benim bacımın paltosudur bu. Bu benim bacımın paltosudur. Burada olacak my. And that's mine. O ise benimkidir. Ve o benimkidir. İkincisi olacak mine. Sonra növbəti. Their olacak. Yoxsa they olacak. Elbette ki olacak their caps. They şəxs əvəzliyidir. Onlar deməkdir. Biz qoyacaq onların caps papaqları. Their caps are white. Onların papaqları ağdır. İkinci cümləyə baxırıq. Our olacaq, yoxsa ours olacaq. Baxırıq, ondan sonra isim işləmir. Deyəcək ki, ours are red. Bizimki qırmızıdır. Our olmaz. Çünki our olsaydı, mütləq şəkildə yanında caps olardı. Yəni isim gəlməliydi. Ona görə orada qoyuruq, ours are red. Bizimki qırmızıdır. Sonra baxırıq növbəti 6-cı çalışmaya, 6-cı cümləyə. They olacaq, yoxsa their olacaq. They şəxs əvəzliyidir. Their teacher is in the classroom. Their teacher is in the classroom. Onların müəllimi sinif otağındadır. Demək olacaq their. Yiyəli sifəti. Və ikinci cümləyə baxırıq. Ours, bizimki isn't. Və baxırıq, qramatikamızda whose sual əvəzliyindən söhbət gedir. Whose sual əvəzliyi xüsusi sual cümlələrində istifadə olunur. Kimin mənasını verir? Baxırıq bura, whose book is this? Bu kimin kitabıdır? This book is mine. Bu kitab mənimkidir. Whose books are these? Bu kitablar kimindir? These books are theirs. Bu kitablar onlarınkidir. Demek ki, baxırıq, bu qramatikaya uyğun 9-cu çalışmaya baxırıq. Complete the sentences with who or whose. Cümlələri who və yaxud whose ilə tamamlayın. Who, demək, şəxs əvəzliklərinə sual verilərkən istifadə edilir. Whose isə yəli əvəzliklərinə. Who mübtədaya sual verilərkən istifadə olunur. Və baxa, example verilir. Whose jacket is it? Bu kimin ceketidir? Baxırıq növbəti cümlələrimizə. Və baxırıq birinci cümlədə. Birinci cümlədə nöqtə verilir. Is in the room? Otaqda, yəni kimdir? Deyəcək ki, who is in the room? Kim otaqdadır? İkinci cümləmizə baxırıq. Coat is it? Paltosu, yəni kimin paltosudur? Biz dedik ki, whose yəli sifətlərinə və yəli əvəzliklərinə verilir. Deyirik ki, whose coat is it? Kimin paltosudur bu? Sonra növbəti cümlədə, is sitting next to you? Səndən sonraki oturan, yəni kimdir? Deyəcəyi, who is sitting next to you? Növbəti cümləmiz, books are they? Onlar yəni kimin kitabıdır? Whose books are they? Onlar kimin kitabıdır? Yəni o kitablar, söhbət ondan gedir, kimin kitabıdır? Pencil case is it? Qələm qabıdır, yəni kimin qələm qabısıdır? Deyəcək, whose pencil case is it? Burada olacaq whose, kimin? Və növbəti axırıncı, are you looking for? Kim axtarırsan, who are you looking for? Sən kim axtarırsan, burada isə olacaq who. Baxırıq növbəti çalışmamıza. Növbəti 10-cu çalışmada deyilir. Ask and answer questions about the objects in your classroom. Use possessive pronouns. Demək, sinif otağınızdakı hər hansı bir obyekt haqqında sual cavab edin. Və yiyəli əvəzliklərindən istifadə edin. Burada verilib, misal üçün verilib, whose coat is this? Kimin paltosudur bu? O da cavab verib ki, it's mine, mənimkidir. Whose pens are these? Kimin qələmlərdir bunlar? They are hers, onunkidir. Sorry, qadın cinsində hers, onunki deməkdir. Siz də başqa cür suallar verə bilərsiniz. Tutalım ki, whose book is this? Kimin kitabıdır? Cevap verə bilərsiniz ki, it's his, onunkidir.
birebir sual ve cevapla verə bilərsiniz. Baxırıq Administrative Director, baxırıq burada nə səhvi tapacağıq. Find grammar mistakes, grammatik səhvləri tapın. Gəlin baxaq. Demək, birinci cümləni oxuyuram. Birinci cümlədə nədir səhvimiz? These books are my, they are not theirs. Onlar onlarınki deyil. Bu cümlə düzdür. They are not theirs. Onlarınki deyil. Lakin burada these books are mine olacaq. Yəli yəvəzləri olacaq. Çünki ondan sonra isim gəlməyib. Burada mine üzərinə xətt çəkmişəm, mine qoymuşam. İkinci cümləmizdə she is not my friend. O mənim dostum deyil. She is her. Yəni o onunkudur, onun dostudur. Yəni onunkudur deyəcək ki she is hers. Her olmaz. Hers olacaq. Sonra this is not her. This is not her bag. Bu onun çantası deyil. It's mine bag. Mine bag olmaz. Çünki yəli əvəzliyindən sonra isim gəlməz. Və biz yəli sifəti qoyacaq bura. It's my bag. Burada my qoyacaq. Keçirik növbəti dördüncü cümləyə. It isn't my book. Bu mənim kitabım deyil. It's your. Your olmaz. It's yours olacaq. Yəli əvəzliyi. O səninkidir. Look at the flag. Bayrağa bax. It's our olmaz. It's ours. Bu bizimkidir. Ours bizimki olacaq. Sonra 6-cı cümlədə isə this book is him. This book is him olmaz. Olar ki this book is his. Bu kitab onunkudur. Yəli əvəzliyi qoyacaq. Dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək.